Bir neçə gün öncə ərazidə qeydə alınan torpaq uçqunları hələ də davam edir. Sürüşmənin baş verdiyi sahə aktiv uçqun zonasında yerləşir. Sürüşməyə meyilli ərazilərdə aktivliyi müşahidə olunur. Başkəmaxı Yevlax yolunun 106-cı kilometrliyində yolun yamaç hissəsində baş verən sürüşmə nəticəsində ərazidə təhlükəli hal yaranıb. Sürüşmə yola doğru hərəkət edir. Donlarla torpaq qatı sürüşərək avtomobillərin intensiv hərəkət etdiyi yolun kənarına tökülür. Bu sürüşmə ilə bağlı bu yollar bir dəfə sürüşmüşdük, biz saatlarla qaldıq yolda. Yəni sağ olsun yol işçiləri təmizlədilər. Çox sürüşür. Yəni həddindən artıq sürüşür. İndi biraz səngiyib, amma sürüşmə davam edir də. Yoldan keçəndə hiss edirsən ki, sürüşür də, tökülür. Biz bu yoldan həmişə istifadə edirik. Yəni Şamaxıya mərəzi həmişə gedib gəlirik. Bu yol yamacın ətrafında olduğuna görə həmişə sürüşür. Deməli yağmurlu hava olanda daha çox sürüşkən olur. Yolun yamaç hissəsində böyük yarğanlar yaranıb. Qurun suları sürüşmənin miqyasını daha da artırır. Bakı-Şamaxı yolun 106-cı, 111-ci kilometrliyi də bu kövrək sahələrdən biridir. Təbii ki, sürüşmə prosesi nəticəsində torpaqların dayanıqlığı itirilmişdir bu sahələrdə. Aşağı tərəfdən əmələ gələn sürüşmə sahəsi var ki, bu genişlənsə təbii ki, yolun uçma səbəbi və yolun tamamilə bağlanmasına gətirib çıxara bilər. Şamaxı yolu istismar idarəsinin nəzarəti altında olan yolda texnikalar hazır vəziyyətdə saxlanılıb. Rəşad Aydın, Cavanşir Seyfəddinoğlu, Şamaxı.